Şəkidə güclü külək bir sıra fəsadlar törədib. Təbii fəlakət nəticəsində şəhərdə 4 nömrəli tam orta məktəbin keçmiş binasının dam örtüyü uçub. Eyni zamanda külək şəhər sakini Tahir Səlimova məxsus yarım tikilinin də dam örtüyünü uçurub. Şəhərin bir neçə yerində ağaclar daşıb. Ağaclardan biri qırılaraq yola düşüb. Aidiyyatı qurumlar tərəfindən problem tez bir zamanda aradan qaldırılıb. Digər bir ağac isə qəbristanlıqda qəbirlərin üzərinə aşıb. Bir qəbir daşına ziyan dəyib. Şəkinin Orta Zəyzid kəndində də güclü külək sakinlərə ziyan vurub. Külək kənd sakini Vəli Rızayevə məxsus evin hasarını və darvazasını aşırıb. Həmçinin qaz boruları da küləkdən ziyan görüb. Kəndin qaz təchizatında fasilə yaranıb. Şəkinin bir neçə kəndində, o cümlədən şəhərin bəzi hissələrində elektrik enerjisinin verilişində fasilələr yaranıb. Hazırda aidiyyatı qurumlar tərəfindən yaranmış problemlərin aradan qaldırılması üçün işlər aparılır.